Dost dosta tan gerek, tan olmasa gelir. Sevinç. Mən müxtəlif kitablar okumuşam. Sehirli papaq, sehirli təfir, uşaq enisklopediyası, mən Novuzda qız. Burada ən sevdiyim kitab Novuzda qızdır. Novuzda qız bir gün bir vaxt bir şəhzadə varmış. O özünə əsl şahzadə istəyir. Evlənmək üçün əsl şahzadə axtarırdı. Ancaq özünü şahzadə adlandıran çox qız var idi. Lap çox. Bir gün yağış, hava çox yağışlı idi. İldırım çaxırdı. Birdən sarayın qapısı döyüldü içəriyə. Başdan ayağa islanmış bir qız girdi. Xidmətçilər onu şahzadə şahzadəyə apardılar. Qızdan soruşdu, sən kimsən? Mən şahzadəyəm, yolumu azdığım üçün bura gəldim. O, sonra bilərik. Oğlan öz-özünə dedi, sonra bilərik. Bir noxudu götürdü və yatağın üstünə qoydu. Tapşırdı ki, 20 yun, üstünə 20 yun döşək. Onun da üstünə 20 pərqı döşək salsınlar. Şahzadə qız gəldi. Və onu bu yataqda yatmasını əmr etdilər. Qız bu yataqda yatdı. Səhərsi gün soruşdular, necə yatdın? Dedi, çox narahat. Bu necə yataqdır? Mən bəhdaş kimidir? Şəhzadə başa düşdü ki, bu əsl şəhzadədir. Və onunla evləndi.